çox acınacaqlı vəziyyət yaşanır Kapital Bank'ın qarşısında. Demək, vətəndaşlar hamısı gördüyünüz kimi daşların üzərində oturubdu. Yəni isti yay günlərində monitor da yoxdur. Heç olmazsa stol qoyulmayıb. Burada hətta çəkiliş apardığımız zaman bir neçə nəfər çəkilişə düşməmək üçün hətta buradan çıxdı getdi. Çox dəhşət bir acınacaqlı bir an yaşanır burada. Hətta saatlarla, yəni 5 saat, 6 saat bax qızmar günəş altında vətəndaş gözləməyə də burada məcbur olurlar. Kapital Bank'ın Qazaq filialının qarşısında yaranan acınacaqlı vəziyyət sakinlərin narazılığına səbəb olub. Mövcud pandemiya ilə əlaqədar filialın gözləmə zalına buraxılmayan sakinlər isti yay günlərində saatlarla növbə gözləyirlər. Xüsusilə də uzaq kəndlərdən gələn sakinlər çox çətinlik çəkirlər. Yox, təkcə heç şey verilmir, yəni o çelik gözləyirik də. Hava oradan çağıracaqlar, onda gələcək. Nə var? İki saatdir burada gözləyirik. Bulana bir nömrə verib burada otururam. Məlum da böyle var. Yox, özüm də ikinci qrup əliliyəm. Çətindir, nə? Yaşıma görə çətindir. Lazımdır stol qoymağa ki, daşın üstündə bu yaşda adam kadın xaylağı otura bilməz. Gərək stol qoyla, ləyəxlandı oturaq. Yox, mən eləcə uşaqlarım pul göndərir, ona kart açdırmışam, götürməyə ələsəyəm. Veririm kağızı kəbala, yoxla, əgər hazırdır, gözləyim, hazırdır, gedim sonra hazır olanda, onu da eləmirlər. Donda açılır, biz birinciyik, saat 11-də hələ bizi çağırmayıblar. Hələ siz birincisiniz? Birinciyik hələ çağırmayıblar, amma deyiblər saat 10-da açılır. Onun yarısına götürmüşük talonu. Bu əməliyyatıdır, o adı əməliyyatı kesməmişik hələ. Problemlə bağlı bank filialının rəhbərliyinə münasibət öyrənmək istəsək də, filial rəsmilərindən heç kim açıqlama verməyib. Ümid edirik ki, sözü gedən problem tez bir müddətdə öz həllini tapacaq. Bankın Qazaq filialının qarşısında yaşanan bu cür problemlərə son qoyulacaq. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV Qazaq.